Gece saatlerinden itibaren bazı internet saytları tanınmış söz ustası Ağa Kerim'in vefat etmesiyle bağlı haberler tirajlayır. Mesele ile bağlı meyxanaçının oğlu Qafqaz Info'ya açıklamasında bunları deyib. Yayılan məlumatlar həqiqəti əks etdirmir, yalandır, atam vəfat etməyib, hazırda atamın vəziyyəti orta ağırdır. Qeyd edək ki, meyxanaçı Kərim Novruzov bir neçə il bundan əvvəl beyin insultu keçirib. 57 yaşlı meyxanaçı uzun müddətdir ki, yataq xəstəsidir. Biz də kanalımız adından dəyərli insana Allahdan acil şəfalar diləyir, tezliklə sağlamlığına qovuşmasını arzulayırıq.